Krivoy Rog şəhərində Ukrayna Silahlı Qüvvələrinin komandirləri və Qərb hərbi təlimatçılarının iştirakı ilə keçirilən görüşün baş tutduğu restorana Rusiya qüvvələri tərəfindən raket zərbəsi endirildiyi iddia edilir. Today Press xəbər verir ki, bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Nazirliyin açıqlamasına görə, hadisə aprelin 4-də yerli vaxtla saat 18:49-da baş verib. Raket yüksək partlayış gücünə malik döyüş başlığı ilə təchiz olunub. Zərbənin nəticəsində 85-ə qədər xarici hərbiçi və zabit həlak olub, həmçinin 20-yə qədər texnika məhv edilib. Ukrayna rəsmilərinin məlumata görə isə Rusların Krivoy Rog şəhərinə endirilən raket zərbəsi nəticəsində azı 18 nəfər həlak olub, onlarla insan yaralanıb. Həlak olanların 9-unun uşaq olduğu bildirilir. Ukrayna Rusiya tərəfdən maksimal insan itkisi məqsədi ilə kaset başlıqlı İskəndər M tipli raketdən istifadə olunduğunu bildirib. Məlumata görə, aprelin 4-də axşam saatlarında baş verən bu hücum 2022-ci ildən bəri şəhərə edilən ən ölümcül raket zərbələrindən biri olub. Ukrayna prezidenti Vladimir Zelenski sosial şəbəkədə paylaşım edərək bildirib ki, raket yaşayış məntəqəsinə atılıb. Onun sözlərinə görə, hücumun davam etməsinin yeganə səbəbi Rusiyanın atəşkəs istəməməsidir. Qiymət Mahir, Today Press.